İndi isə gəlin zaman formalarının məçhul növdə işlədilməsi ilə tanış olaq. İlk olaraq biz present simple, yəni indiki sadə zamandan başlayaq. Və burada qeyd elədiyimiz kimi present simple zamanı iki növə bölürük. Yəni active voice, məlum növ və passive voice, məçhul növ formalarını. Əvvəlki dərslərdən biz bilirik ki, present simple zaman, yəni indiki sadə zaman, məlum növdə I, you, we, they və cəm isimlərlə fail, tuğsuz məsdər formasında işlənəcək. He, she, it və tək isimlərlə isə failin sonuna s və ya es artırılacaqdır. Present simple, indiki sadə zamanın inkarı I, you, we, they və cəm isimlər üçün don't, he, she, it və tək isimlər üçün doesn't şəklində düzələcək və əsas feilimiz isə adi formasında, yəni tuğsuz məsdər formasında olacaqdır. Sual forması da müvafiq şəkildə do və does vasitəsilə düzələcək və əsas feilimiz yenə tuğsuz məsdər formasında olacaqdır. İndi isə bu məlum növlü cümləni məçhul növə çevirərkən hansı dəyişikliyin baş verdiyini görək. Qeyd etdiyimiz kimi, məçhul növlü cümlənin xəbəri iki hissədən ibarət olur, yəni köməkçi feildən və əsas feildən. Köməkçi feilimiz to be feilidir, əsas feilimiz isə feili sifət iki formasında olmalıdır və present simple, indiki sadə zamanda to be feilinin forması am, is, are şəklində ifadə olunur. Feili sifət 2, yəni əsas feilin feili sifət 2 forması isə qaydalı feillərdə feilin sonu ed şəkilçi artırmaqla düzələcək. Qaydasız feillərdə isə siyahıda feilin 3-cü formasına uyğun gələcəkdir. Gəlin present simple, indiki sadə zamanda işlənmiş cümlələrin məçhul növə çevrilməsinə dair cümlə nümunələrinə baxaq. Məlum növdə belə bir cümləmiz verilmişdir. The child asks a lot of questions. Diqqət edirik. The child asks a lot of questions. Uşaq çoxlu suallar soruşur. Bu cümləni məçhul növə çevirək. Bildiyimiz kimi, məlum növlü cümləni məçhul növə çevirmək üçün biz ilk növbədə məlum növlü cümlənin tamamlığını məçhul növlü cümlənin mübtədası kimi işlətməliyik. Ona görə məlum növlü cümlənin tamamlığı a lot of questions məçhul növlü cümlənin mübtədası olacaq və cümləmiz bu şəkildə başlayacaq. A lot of questions. Sonra xəbər. Məlum növlü cümlənin xəbəri məçhul növlü cümləyə çevriləndə dəyişəcəkdir. Yəni, iki hissədən ibarət olacaq. Köməkçi feildən və əsas feildən. Köməkçi feilimiz to be feilidir və a lot of questions cəm olduğu üçün are şəklində işlənmişdir və əsas feilimiz də feili sifət 2 formasında işlənmişdir. Ask feili qaydalı feil olduğu üçün feili sifət 2 formasında ed şəkilçisi qəbul etmişdir və məlum növlü cümlənin mübtədası by üstəgəl tamamlıq şəklində işlənmişdir. By the child şəklində qurulmuşdur və cümləmiz bu şəkildə ifadə olunur. A lot of questions are asked by the child. A lot of questions are asked by the child. Çoxlu suallar soruşulur uşaq tərəfindən və biz burada by the child ifadəsini mötərizədə yazmışıq, çünki by the child hərəkətin icraçısını ifadə edir və məçhul növdə hərəkətin icraçısı işlədilməyə bilər və eyni zamanda işlədilə də bilər, əgər bizim üçün hərəkətin icraçısı deyil, icra olunmuş hərəkət vacib olarsa. Ona görə də məlum növlü cümləmiz the child asks a lot of questions məçhul növlü cümlədə bu şəkildə ifadə olunur. A lot of questions are asked by the child. Digər bir misala baxaq. I write a report every month. I write a report every month. Mən hər ay hesabat yazıram. Bu cümləni məçhul növə çevirmək üçün məlum növlü cümlənin tamamlığını məçhul növlü cümlənin mübtədası şəklində işlədəcəyik. Sonra xəbərimiz iki hissədən ibarət olacaq və burada to be və əsas feilin feili sifət formasından
Və tamamlığımız by üstəgəl tamamlıq şəklində göstəriləcək və zərfimiz də bizə müvafiq zamanı göstərəcəkdir. Ona görə I write a report every month məlum növlü cümləsi məcul növdə bu şəkildə ifadə olunacaq. A report is written by me every month. A report is written by me every month. Hesabat yazılır mənim tərəfimdən hər ay. Və burada biz by me ifadəsini cümlədə işlətməyə də bilərik. Çünki məcul növdə hərəkətin icraçısı məlum deyil. Amma işlədə də bilərik. Çünki biz hərəkətin icraçısını deyil, icra olunmuş hərəkəti qeyd ediriksə, o halda hərəkətin icraçısını da göstərmək olar. Və cümləmiz a report is written by me every month şəklində qurulacaq. İkinci zamanımız past simple, yəni keçmiş sadə zaman formasıdır. Bu zamanı da iki hissəyə bölə bilərik, yəni active voice, məlum növ və passive voice, məcul növdə işlənən formaları. Ötən dərslərimizdən bilirik ki, past simple, keçmiş sadə zaman məlum növdə işlənərkən feillər iki qrupa bölünür. Qaydalı feillər, o feillərdir ki, keçmiş sadə zamanda idi şəkilsi qəbul edirlər. Qaydasız feillərin isə xüsusi siyahısı var və həmin siyahıda feilin ikinci forması feilin past simple, keçmiş sadə zaman formasını ifadə edir. Keçmiş sadə zaman formasının, yəni past simple zamanın inkarı didn't köməkçi feili ilə düzəlir. Sualı isə did köməkçi feili vasitəsilə düzəlir. Bu halda əsas feilimiz to-suz məstər formasında işlənəcəkdir. Past simple zamanı, yəni keçmiş zamanı məcul növə çevirərkən biz bilirik ki, məcul növün xəbəri iki hissədən ibarət olacaq. Köməkçi feil olaraq to be feili və əsas feilin feili sifət iki forması. To be feilinin keçmiş sadə zaman forması was, were şəklində ifadə olunur. Əsas feilimiz feili sifət iki formasında qaydalı feillər id şəkilçisi qəbul etməklə düzələcək. Qaydasız feillər isə siyahıda feilin üçüncü formasına uyğun gələcəkdir. Gəlin, past simple, keçmiş sadə zamanın işləndiyi məlum növlü cümlələrin məcul növə çevrilməsinə dair cümlə nümunələrinə baxaq. Belə bir cümləmiz verilmişdir. The child asked a lot of questions. The child asked a lot of questions. Uşaq çoxlu suallar soruşdu. Burada əsas feilimiz qaydalı feil olduğu üçün keçmiş sadə zamanda idi şəkilçi qəbul etmişdir. Bu cümləni məcul növə çevirərkən məlum növlü cümlənin tamamlığını məcul növlü cümlənin mübtədası kimi işlədəcəyik. A lot of questions və xəbərimiz iki hissədən ibarət olacaq. To be feili və əsas feilin feili sifəti iki forması. Ask feili qaydalı feil olduğu üçün onun keçmiş sadə zaman, yəni past simple zaman forması da asked və feili sifət iki forması da asked şəklində olacaqdır və məlum növlü cümlənin mübtədası məcul növdə by üstəgəl tamamlıq vasitəsilə ifadə olunacaq və cümləmiz məcul növdə bu şəkildə qurulacaq. A lot of questions were asked by the child. A lot of questions were asked by the child. Çoxlu suallar soruşuldu uşaq tərəfindən. Burada biz by the child ifadəsini mötərizədə qeyd eləmişik, çünki bu ifadəni cümlədə işlətməsək də olar. Belə ki, məcul növ hərəkətin icraçısının məlum olmadığı formadır, yəni məcul olduğu formadır. Amma əgər bizə hərəkətin icraçısı deyil, icra olunmuş hərəkət vacibdirsə, o halda biz hərəkətin icraçısını da cümlədə göstərə bilərik by the child vasitəsilə və cümləmiz a lot of questions were asked by the child şəklində qurulacaq. Başqa bir misal. I wrote a report last month. I wrote a report last month. Mən keçən ay hesabat yazdım. Bu cümləni məcul növə çevirərkən biz cümlənin tamamlığını mübtəda kimi istifadə edəcəyik. Xəbərimiz to be üstəgəl feili sifət iki formasından ibarət olacaq. Cümlənin tamamlığı by üstəgəl tamamlıq vasitəsilə ifadə olunacaq və zərfimiz də cümlənin zamanını göstərəcək. Və cümləmiz bu şəkildə qurulacaq. A report was written by me last month. A report was written by me last month.
Hesabat yazıldı mənim tərəfimdən keçən ay. Biz by me ifadəsini burada işlədə də bilərik, işlətməyə də bilərik. Çünki məçul növ hərəkətin icraçısının məçul olduğu məlum olmadığı haldır. Əgər hərəkətin icraçısı deyil, icra olunmuş hərəkət vacibdirsə, o halda biz by me tamamlığı şəklində hərəkətin icraçısını da göstərə bilərik. Və cümləmiz a report was written by me last month şəklində qurulacaqdır. Bugün biz zaman formalarının məçul növə çevrilməsi qaydalarını öyrəndik. İlk olaraq simple, yəni sadə zaman formalarının məçul növə çevrilməsi qaydaları ilə tanış olduq. Present simple, yəni indiki sadə zaman və past simple, yəni keçmiş sadə zamanda işlənən cümlələrin məçul növə çevrilməsi qaydalarını öyrənmiş olduq.